bu bölümü tutacağım. Diyor çörpünü görse. O sonraki burada Vavdırla Gıza diye bitirmişti. Pirhəsənli Kəngərli sakini, 1-ci Qarabağ müharibəsinin iştirakçısı Azər Ağayev evlərindən geri qalan xarabalığı çətinliklə tapdı. Görə bildiyi daş yığını, bir də evlərinin uçuq sökük pilləkənləri oldu. Bu mənzərəyə çox kədərləndi. Göz yaşlarını da saxlaya bilmədi. Həyətimiz bağlı bağat dolub. Evimizin qarşısında, bax bura çəkil bağı deyirdik, böyük bağıdır. O tərəfdə evlər, hamı yaşıllıq. İndi xarabalıqdan başqa nə qalıb ki? Biz adam çətinliklə tanıyır. Əgər bu birinci orientirlər qalmasa, demək olar ki, tanımaq olmaz. Hələ tanımadığı, bilmədiyi bir məkan da var idi. Ermənilərin viran qoyduqları kənddən bir neçə yüz metr aralıda onlar üçün yeni kənd salınır. Yenidən inşa olunan Pirhəsənli Kəngərli kəndində işlər çox sürətlə həyata keçirilir. Burada inşa olunan 290 fərdi yaşayış evinin çoxunda demək olar ki, hörgü işləri artıq tamamlanıb. Artıq evlərin içərisində daxili suvaq işləri, elektrik işləri həyata keçirilir. Birinci mərhələdə bu kəndə 290 ailə, yəni 1279 nəfər geri dönəcək. Bu kəndə dönənlər sırasında Azər Ağayev və ailəsi olacaq. Cəmi bir neçə dəqiqə öncə köhnə evinin xarabalığından min bir düşüncəyə qərq olan qəhrəmanım indi sanki qanad açıb uçmaq istəyir. Gəldik indi kəndin girişindən evimizin xarabalıqlarını gördüm. Qonşularımızın, özümüzün, hamımızın evimizin xarabalıqlarını gördüm. Amma burada tam tərsi. Gözəl, planlı, yaraşıqlı, və keyfiyyətli də evlər tikilir. İş icraçısı ilə də söhbət elədik. Evlər haqqında bizə məlumat verdi. Ağdam şəhərindən 6 kilometr məsafədə yerləşən Pirhəsənli Kəngərli kəndində 639 ailənin 2626 nəfərin məskunlaşması planlaşdırılır. Bu məqsədlə 177 hektar sahə ayrılıb. Kənd sakini 76 yaşlı Zakir İbadov da yeni inşa edilən evləri gördükcə xəyallarının gerçək olduğunu deyir. Bizim ev kəndin ortasındadır. Daha indi orada tikinti işləri gedir, tapacağım, tapmayacağım bunu bilmirəm. Amma yeni evləri gördüm. Amma yeni evləri gördüm, çox söz yoxdur, çox əladır. Kənddə əhalinin məşğulluğunu təmin etmək üçün də şərait yaradılacaq. Yeni müəssisələr açılacaq, mədəniyyət və əyləncə mərkəzləri tikiləcək. Həmçinin məktəb və digər sosial obyektlər inşa olunacaq. Elnur Tofiq, Elmin İsfəndiyarov, Kamil Eldaroğlu, ASTV Xəbər.